Kanala abone olmağı və bildirişlər açmağı unutma. Amık, dünya dağılır. Səsin gəlmir. Dünya dağılmır, brat. Bizi bura lazımdır. Baba, baba, bura. Gözdə, biz oradan ətər gəlib çıxaq. Putana, baba, bura düşməliyik. Aa, çatdı. Bibliya! Gördün, qaqan nətər tapdı, gəl. O nə çatın idi, qaqa, sən necə eləyə bildin onu? Onu ancaq mən eləyə bildim. Tak, bu nədir belə? Gir öz yerinə. Ay, bilə! Tak. What the fuck? Amma axırıncı Yəni, axırıncıdır. Yəni. Don, a komputer donur, qorxdu mu? This final course is training to reach the human vault. So this actually has a purpose. Those other courses were fun. Bu sonuncudur deyir. I need human test subjects for it to be science. Nə baş verir bura? Da. Sən tupoysan. Oha! Onu bir gel bir dənə altına gir. Onun altında dur nə? O nə üçündür? Bilmirəm. Bu tırıqlamağı nə üçündür amıq? Bilmirəm. Çıxış hardadır? Buradadır lə. Ha, çıxış burada. Oradadırsa... A, başa düşdüm. Yox, o gelinə harır, temanı tutmamışıq axı. Get sən dur görüm onun altına. Tak, bunun başında bu aşağı gəlir. Bir də o da aşağı gəlir. Aa, gir bir də onun içinə. Bir də onun içinə girmək. Get sən elə gel, o gelinə sən poxa yarmağı var, biz bilmirik. Bırak geri, tırıqla sifətimə. Ay, sabirəm. Amıq sifətim göyərdi ancaq. Bu! Amıq, bir elə, bir elə! Buna bax! Gördün nə yarır gel? Demə mən burada durmalıyam. Ay so. Sən orada durmalısan, sonra da mənim sifətimə gel tullamasın. A, oca gel tullanıb. Oho, bırax! Tema! Tak, indi orada düymə var, mən tullamalıyam. İndi mən də sənin sifətinə gel tulluyuram. Hoppa! Ay, gözlə, indi mən də bunu eləməliyəm. Ala! Vsyo! Vsyo! Baxı, mən aşağıda qaldım. Gəl. Portal qoyma bir dənə. Qoymuşam, gəl. Bir nəfəs onunla bax, gəl. Amaq, gözlə. Amaq, çak! Ala, keç, qutarmadı hələ, get! Qutarmadı hələ, məndə də qaldı içimdə, böyük çıxmasın, gəl. Pilləkəndə alınmır deməli, gəl. Ay, nə oldu hamımızın, ikimizin də içində qaldı. Pilləkəndə alınmır. Oy, bilək. Qorxuram, həmişə bizi aşağı tullayanda. Aşağı, yuxum gəlir biraz. Yox. Nə deyir orada? Davay, davam elə. Tak, bu nədir? Haradadır, gel. Sən içində soxsam, mən başa düşəcəm ona deyir. Aha, yaxşı. Deyir insanlar tutsumodur. Siz zorsuz. Amıq. Düyməyəm var. Sır ora. Aydındı və... Birimiz getməliyik deməli. Mən gedim. İntihası buradan gedəndə suya girirsən də. Gəl, lazım deyil işinə. Amıq, mənim internetim çox bərbat bir vəziyyətdədir.
Getdik. Tak, bura nə ağdı portal qoyma oldu. Aha, düyməni vırıram, vıranda nə olur? Aha, giriş olur. Birimiz hoppanmalıyıq. Aha, vot, gördüm. Çatdı. Nə bilim, amıq. Çatdı. Mənə də çatdı. Bura mavi şeydən tök. Onda sen portal qoy. Yo, yo, yaxşı qoy, mən gedim. Gözü qoy, mən gedim. Gözü qoy, mən gedim bunda. Yoxsa... Mən getsəm itəcəkmi görəsən? Amıq, yox, sən qatıqsan. Aa, bildim, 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 bildim. Qatıq deyilmi, Burad? Birini bura qoyuram, birini də bura qoyuram. Ays, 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 mən də birini bura qoyuram. Davay. Yox, başçı. Nə, nə oldu, alınmadı? Bura qoya bilərsən, gör. Bura. Ora qoymağın mənası yox da, ora sən qoymalısan. Axı, o uzağa gedir, hoppanır, o da var. Bir delə, bir delə. Bax, mahiyyət amak, onu elə yerə sıçratmaqdır ki, gözdə. Amma burada nəsə var, fikir ver. Hə, vsü da, vsü, vsü, vsü. Hə. Və? Burası ki, ikinci portalı hara qoyaq, bura. Yoxsa bura? Məncə reverse olmalıdır başda ardasa. Yo, reverse-ü yoxdur. Tak, onda nə isə, da gözlə. Amma düzdür, amma düzdür, bura hardasa olmalıdır. A, tulla. Oo, qəş. A, vsü, bildim, bildim. Tulla bir də. Bir də. Vsü? Yox, tam da yox. Bir də elə. Tam da başa düşənmədim, çünki özün fikir verirsən də. Tak. Birimiz nağdı burada durmalıyıq, çünki bu qapını tutmaq üçün. Mahiyyət bilsəm nədir? Bura ya, mavi şey eləməyə bəst çatdı. Tak, bizə indi lazımdır ki, biz çıxaq hardansa. Aa, gəl. Amma portal indi o bir yer. Ay, bilə yox. Uduzdum mən. Hara geçsən, belə baxmaq istəyirəm. Geç ara. Öləcəm mən. Öləcəm mən, ta. Ta, mən öldüm. Ay, yox. Bir dəqiqə, yox, öldüm, öldüm. Tak, portal bura vurursa... Çıxar portalı. Çıxar portalı. Vəziyyətə baxmağa gəldim. Hoppana bilərsən qabağa. Yox, hoppana olmur amıq. Buradan hoppana olmur. Aaa, buradır da. Gəl, gəl. Ay, özün qoy, sən qoy, yaxşı, sən qoy. 3, 3, 1, davay, hoppana özün. Teman tuttum. Teman qaqam tuttu. Qaqam tutsa buraxsın da. Bilsən nə armaq lazımdır. Amma o... Amma birimiz 100% yuxarıda qalmalıyıq. 100%. Çünki kimsə qapını tutmalıdır. Bax, gəl bura. Gəl, öl gəl. Öl gəl. Uy ha. Aaa, yandım öldüm. Tema nədir? Gəl bura indi. Hə? Gəl bura, gəl bura. Mən deyəcəm, mən deyəcəm. Şey, portalın birini bura qoy. Birini də qoy bura. İndi gözdə. Aa, başa düşdüm. Yox, başa düşmədim. Başa düşməyəsən, gözdə. İndi başa düşəsən. Aa. Diyanə! Aa, vaxtında eləmək lazımdır onu, vaxtında eləmək lazımdır. Sən biraz gecikdin. Ayda, içində bəhməz. Çıxardım.
Oje yuxarı yapışdım. Bildin nə varmaq lazımdır, onu sən eləyərsən. Birini bura qoyarsan, birini bura sonra. Mhm. Gözlə. Elə. Yadımdan çıxıb ki, multiplayer oynayıram. A. Tulla poxları. Davay, davay, davay elə. Ay yaşa. Bırak, özüm ölüm ən başdan bunu eləmək istəyirdim. Burası bir vurdu nətər. Davay, get, mən tuturam. Mən tuturam, get. Viha, blə! Bəs mən necə gəlim? Görəm, qapı zat qoymaq olur. Baxıram. Olur. Bu hələ gəlməyə çalışır. Şo, bırax, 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 bırax. Yox, gəl, olmur. Ala, elə yox, ala, elə yox, ala. Ha, yaxşı, yaxşı, öldüm, öldüm da indi. Bir gələ bilərəm. Bura tullan. Hara bura? Qoymuşam mavi. Gəl, brat, gəl. Əbl. Qayıt, qayıt, ay, bla. Ay, bəs, s***n, Sən qabağa gəldim, sürüşdüm, yıxıldım. Ayda. Vey. Ala, tut. Ala, heç lazımdır deyil. Amma yox, lazımdır. Tut. Hə, mən tuturam, qaç, çoban sən. İndi düz oldu, indi düz oldu, indi düz oldu. Sən öl, hə, alma, sən dahiysənmiş, hə? Bəyəxtə niyə bunu eləmirsə, hoppandır? Yox, eləyim bu dəqə. Elə. Çatandan sonra elə deyəsən, da? Abi, qızdır, mənsiz keçəmirsən. Keçək. Yenə də multiplayer oynayırıq, ona görə. Yaxşı, yaxşı, yaxşı. Papostu şeylər eləmə, gəl. Bir nəfəs onunla bax. Fikir versən, bizi sömürlər. Əsas ki, testi keçmiş yaxın. Bu oca şeydir, insanların yanına çıxacaq. İnsanların yanına da lüt çıxmaq olmazdı, yəni sökülmüş vəziyyətdə. Nə danışırsın sən can, danışdıqca batırsan. Ну это типа не смешная шутка, иди нахуй. А, да сёж, сёй, мэ, да ну ладно, монтажа вахуй. Сёжам, сёжам, сёжам. Мэн дойном ежим сэнэн. Сёжам, сёж. Мэн дойном ежим. Просто часарсан просто сёж и всё. Амак, вахтам ёхт часмэя. Вахтам ёхт часмэя. Диала вообще. Patsetka verdi be. Bu ne? Gel. Geçtik. Afişe var burada. Göy poxtan var gel. Vuuu. Peki buradan haraba sokmamalıyıq. Gördün ara brat. Elə, bu nə asan demiş? Elə bu? Elə bu. Məsələn, sən? Ola bilməz. Tak, aydın. Oy. Nə mənası? Mənası nə, amak, mənası. Aa, vo, tapdım. Bura qoy. Ay, sağ. Harastır, o izəstir. Sən keçməlisən o tarafa, get. Amak, elə mən sən ki... Get bu tarafa. Aa, okey. Nə qışə görünür ya, bura? Davay. Sış. Ha, sıçtın. Mən də hoppanıram. İndi isə əsas bir şey. Sən necə gəlməlisən? Hə, gəl, elə sən də gəl. Mən gələməyəcəm, mən gələməyəcəm. Gələ bilə... Aha. Onda düş oradan, mən eləyim onu. Düş, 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 düşməlisən. Sən bura qoymaq lazımdır ki... Hə, o, bura gəl... Ay, biləm.
Ay yox, gəl bura. Ay Lomka ora yox da, bura gəl. Vay, nə qədər tupuysan. Gəldim. Söy, çək şimdi. Şimdi mən elədiyimi sən eləyəsən prosto. Hara kesin brad? Düz keç də, düz, düz. Hay içsin. Bu kadar mı çetin amık? Bu kadar mı çetin? Hoppan da. Düğmeyi kim basacak? Bu ne? Bu kime koyuyorlar bunu? Aa, el olmuyor. Çatmır da tema oldu, çatmır. Çatmır, brat, çatmır. Onda necə? Brat, sen de çatmır. Necə elə onda? Yolun bir tapacıq indi. Tapacıq, tapacıq, taparıq. Deyirsən bura qoyulur. Hala, eee. Hala tapmışdım. Sən el bağışla, bilmədim. Düzəlt bayaq kimi. Gönlə düymə olan yerə keçə bilirsən heç. Hala gözləyə başım qarışdı. Sən bu yolu qoymusan. Mən keçirəm. Düymə olan yerə keçdim. Aa, bir dəqiqə, tupoy olmayaq, bir dəqiqə. Gözlə. Gəl, sırazı keç, belə. Sırazı keç. Sırazı keç. Sən niyə suya düşdün? Qəşəcə yolunu tapmışdım özdən. Bəs düyməni kim basacaq? Düyməyə basıb geri gələ bilsən mi tez burada? Göy bura qoy, göy bura qoy. Hə, qoydum bura. Ha, gözlə, tutdum. Aysa, o birində bura qoy. Ha, nax tutdum. Nax qoy. Bir dəqiqə gözlə, gözlə, nəyisə qarışdırmışıq. Ha, tapdım. Göy birini ora qoy, birini də bura qoy, aysa. Aysa. Uf, uf, bu nə konstruksiyadır? Divur. Всё, gələ bilirsən. Görsən bura qaqan dahidir, dahi. Bu nə konstruksiyadır qurduq biz? Arı bir tufak bu mənasız zarafatlar eləməyinə baxma, yə. IQ 550-dir. Hə, 550. Ha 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 ha, 550. A yaxşı ki. Beş as. Ah, şu. Ya bu da yine grassan beni. Gel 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 gel. Abi bize niye gülüyor? Bakıram bunlara biri uzundu ve arıqdı. O bir o mənada yok, o mənada yok. Elə bir sen de beni götürüp reverse eləyiblər. Sen karakterini mavi eləyiblər, benim de karakterim sağlıyor. Ki birbirimize yaxşı başa düşüyor. Belki olabilir. Başa düşürsen mi Mark? Nah. Ay bile bu niye böyle karma karışıktı? Amık bildim. Ah, göt nasıl sıcak? Bak baba. Bol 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 bol. Aha. Ay da divarlara eləməli onu. Hadi gözlü deyme. Gördüm birini bura. Oo, sen olacak bu. Amık. Her yeri buladık da böyle pis çıkmasın. Fikir ver. Ben temanı tuttum amık, temanı tuttum. Teman tuttum sana. Ne temas? Deyir kontrolü basılı saxlayın ki hop şey eləməyəsiniz. Atıskok eləməyəsiniz. Əxiyyət gəl bura. Tutum sən gəl dur ora hoppan. Hoppan davay.
Gel, hoppan, hoppan bura, hoppan aşağı, hoppan aşağı. Hoppan, korkma. Ay, böyle paçtı. Tak, heç nə başa düşmədim. Ala, biz hər yeri bulamalıyıq qısa və net. Buladıq da hər yer, tanrı qaldı ki. Hələ yox, bura qalır. Ora təmiz bulandı. Yenə gözlə bir şey yoxluyum. Aha, birini bura qoymalıyam. Valla her yer. Gözlə bir şey deyim, birini bura qoy, birini bura qoy. Eşitəmem, birini bura qoy. Birini de ora qoy. O burada bir dən göy. Qoydun. Yer yoxdur bura. Yox, orada bir dən yer var, mən iş bura. Buradan görəmirəm. Aysa o. Fuh, görə elə. Oba, asasız kriz. Temadı. Abi, Prince of Persia ki bura bura banacağım, vsyo. Qoy bir eləyim. Assassin's Creed. Ama buradan eləmişdi, bu yuxarısını bulamadıq. Oranı nətər eləmişdi? Bura qoy, bura qoy. Bir vur deyim mənə. Oranın yuxarısı, a, vsyo, gözlə yuxarısı bulansın axıra kimi. Bir də vur, bir də vur. Ə, vsyo, axıra kimidir bu, kef elə. Vsyo, buladıq axıra kimi. İndi çıx onu yuxarı, ya da mən çıxım birinci elə. Ay son. Birimiz aşağıda olmalıyıq axı. Ay Lomka, birimiz aşağıda olmalıyıq. Aa, heç nə eləmirəm, öz-özünə eləyir bunu hamısını. Biləm, Prince of Persia. İndi mənə bir yol tapmalısın. Sən xiyar mısın? Gəl. Bura, aa, bura qoy Lomka. Gəl. Gözlə hələ. Gözlə də orada. Hoppan da prosto hoppan yoxlayaq. Ay Lomka razgon olmalıdır. İndi bir də qoy. Birini bura, aşağı, birini də ora. Gəl. Amıq çox mırt görsənir belə. Lomka çəkil oradan. Ay sən. Ay sən tır. Sən özüm ölüm. Ay bliya, ay bliya, qoymadı kayfımı alıb. Smoşnik, çəkil oradan. Ay bliya, sırtığa bax da. Ay uzatma da bləd. Bayaq sən məzələnirdin, mən də ayfını çıxıram, gəl. Ay da pink, ay da pink. Ay da ping, ay da ping. Tak. Aydamlar çox çətinləşdirilir, ya. Tak. Bu nədir? Ayda mən elə, mən qoyduğum üstünə niyə qoyursan, brat? Bax, bir dənə sual ver. Ay gözümə keçəm mən. Get, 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 da brat, get. Tupoyam. Tupoyun əlində qalmışam, ya. Elə, xiyar, elə, ala. Tupoyun əlində qalsın, sumo. Tupoyun əlində qalsın, əysik. Tupoyun əlində qaldım da, gördüm də. Ay sən, ay sən. Tak, bizə nə lazımdır, bizə? Keç də. Ay, bilə. Nə pis elədin, hə? Tez keç də. Keçmişəm, faydası nə olacaq onun? Olmur keçməyə, gəl qayıdındı. Qayıt yoxsa portalı özüm qoyuram. Düyməni vur gəl. Düyməni vur. Aa, sıçdı da göynən. Bir də vur. Bir də yox oldu axı. Okey, sən divara elədin, nə xeyri var? Ay yox, bir elə, gözə gözə gözə, dəymə, dəymə, dəymə. Ayda! Deyəndə dəymə deməli, dəymə da. Sənə ziyanı var. Bir də vur. Sən prosto gözdə görüm, oraları hər yerə batırmaq lazımdır, bəlkə də mavi poxla. O, sən elədiyin yer düzdür, onu batırmaq lazımdır. Okey. Və sən onu təhsil batırmaqla...
Onu tək batırmaqla olmur. Təkcə batırmaqla. Tutum temanı, gəl. Gəl, gəl, tutum temanı. Amma bura vurmalısan. Birini bura vur. Bora Ay, bura yox, vur. yox, onu mən vurmalıyam, onu mən vurmalıyam, gözlə, gözlə. İndi keçməlisən nətərsə, bilmirəm nətər. Bob, eləməlisən ki, buradan tökülsün bura. Bunun üstünə və keçən dəfə kimi hoppanmalıyıq. Birini nətər. Qayıtmalıyam, brat, yenə. Qayıtmalısın, ey, amma. Yaxşı, belliyək. Gözlə, qayıt. Tak. Amma bura vurmalısan. Ay, qoyduk bura. Sən bura vurmalısan portalın birini və belə-belə. Hara, hara, hara. Bak bura. Qoyuldu. Hə, amma iş orasıdır ki, mən indi plastinkamı bura vurmalıyam. Yəni sən öləssən. Yox da qoy, qoy, ay bilə, gözlə, gözlə. Kesə də bilmirəm, ey. Ah, gözlə. Düyməni vur bir dənə. Yani xeyir oldu. Bir de vur düyməni. Taba basa saxla görəsən. Okey. Are you sumo? İndi bilsəm nə olacaq. Sən hara işara qoymuşdun mən atım? Bura. Və sən ona sən qoyuldu. Basanda. Hə, qoyuldu amma sən basanda mən gərək bura qoyum və sən öləssən. Qoy. Ay bilə yox. Niyə yıxıldın? Mənasız hərəkət elədim. Gec elədim. Tak, mən sadə deyəndə portalı yığışdırasan, okey? Buradan mənasız hərəkətin fikirləşməkdir. Hə, yəni keç. Keç sən. Abi düyməni mən vurmalıyam eləmi? Gözdə. Sən əsas odur işarəni qoy bura. Bura? Yox, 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 yox. Bu tayla. Oh, gözlə. Mən... Vso, sən hər şey elədim. 3, 2, 1. Hala düyməni niyə vurursan ki? Vso? Öldün sən, yox, yox. Yaşayıram, yox. Niyə? Bu zarfas niyə yaşayırsan? Burası sen niyə yaşayırsan ki? Gör, mən haradayım, brat. Mən gör, haradayım. Mən burada həmin bu dediyim yerdən alpanıf düşürəm. Aaa, temaya bax, eee. Mən bayaq da sənə deyirəm, Aitsumo. Bir dakika, bəs sən nədir keçdin? Elə eyni şey prosto burada. Bəs sən niyə ölmədin mən çəkəndə qırmızıyı? Çünki hoppandım da sırazı. Hara hoppandın? Aa, bildim. Dedim axı tabı basa saxla. Mən axı dedim ki, mən geniyəm, mən inanmırsan. Gəl, gəl, gəl. Prosto, ucu 550-dir, ucu 1050-dir, 1200, vso. Gəl, 1050, hə, gəl. Nə deyilə, bir sənə də öl. Eşitmə deyir amıq. Bu nədir? Buna ayırır. Bu niyə sarıdır? Yəqin ki, bu da başqa cür. Ala, bu da sürətləndirir. Skorus yığmaq üçün bax. Amı fikir ver. Yəni ki, sən yuvarlaq bağlısın, mən də sürətliyəm. Görsən, nə demək istəyir? Başa düşdün, bu nə deyir? Aaaaaa! Çəkil. Aa, fəsio, tutdum temanı. Çoxu. Uuuuuba! Dema de! Vsio keçdi. Buna pox yer bəs. Bu nə idi? Nətər oldu? Nani! Nani? Valla birimiz kesə bilərik, birimiz yox. Bura da eləməliyik, bura da eləməliyik o sarını. Bula! Hara bura? Sarıdan bura da eləməliyik. Ah, kubik? Hə, kubik bura qoymaq üçündür. Ah, bildim, sürətlə qaça-qaça kubik havada tutmalısan. Yes, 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 yes! Qəşək! Ama klas denir bu, ha. 3, hə. Baxmayaraq ki, mənti qoyunur, o drive var ya oyunda. Davay, 3, 2, 1.
Ay yok ay yok yok, çok süratli düşürmür. 3 2 1 Bu ne açtı? Cazı cazı bir deleceğim. Dalbaya bunun cazı düşmeyene bak da. Gözle 3 2 1 Tula tula. Smoşnik sen sen. Tulladım da vaxtında sen diyen kimi. Gözle 3 2 1 Ama tuladın öyle mi vaxtında? Yaxşı, davay, davay, davay. Bir de sen basanda zadeşka ne elir? Yoksa... Aa, yok, sen vaxtında elə. Zadeşka elir. 2, 1. Bu ya, düz qıl çeşt. Elimde değil. Tut, amık, tut, tut, tut. Gözüm gəlim yanına. Ping. Amık, pinga görə elə bildim, geride kaldı. Hiss elədim. Gel burad, mən hiss eləyirəm ki, nəsə eyləncə... Aa. Mən bura düşmək istəyirəm, bura nədir belə? Nə, yıxıldım? Nəhər yıxıldım? Tak, mən kəsə düşdüm, başa düşmədim. Hə, mən kəsə düşdüm, hə, kəsə düşdüm. Prosta kəsə düşdüm. Sən hara düşdün amma, qura? Elə oradan hoppan. Əfsə keçdikdə. Aha, nasıl baklava? Amık değil misek de? Ayda nesi hissediyorum? Ayda ne tane mürekkebleşti o oyun? Amık yakışır. Ne mürekkebleşti? Rahatı getireyim. Tak, iki... Amık, bu opsiyon kubik lazımdı bize. Kısa ve net. Bize her yere kusmak lazımdı. Bize kubik lazımdı. Burad, Burad, prosto her yere kusuruq. Rahat keseceğim de fikir ver. Dark Souls'un neyi var da? Okey. Neyi var bu adın amık? Amık birini de bura vur. Bura vur amısını, bura vur. Davay, kus, Allah, bildim. Kus, kus. Bir, iki. Yani birimiz o taraftan, birimiz bu taraftan. Bildik neydi? Kus sen. Neyi var kus? Neyi var kus? Kus, kus, kus. Söte bura bəhs elədi. Tabura bəs elədi. Bəs elədi. Başqa ara qusmaq lazımdır. Bura, bura, bura. Sən bir dənə araşdır, gör aralar var. Oo, gözlə. Oo, kus, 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 nəyə var, kus. Allah, nəfs eləyirsən, Allah, ətaq elə bil, nə bilim. Amma gəl bir dənə bax, gəl bir dənə bura bax, gör nələr baş verir. 10 bakal PVCF kusuru elə bil. Gördün nə varır, bir-birinin üstünə kusurlar divara. Amma gör nə baş verəcək indi. Oya bilir ya! Tak, gözde. Bu nerede bir tane bu? Ha, kubik lazım demeli bize. Deyirəm, ben esas məqsədimiz elə kubikdir. Kubik düşəcək, özü düşəcək özde. Aa, ikimiz de basmalıyıq oradan. Sen birden, ben buradan. Okey. Aa, amık, su her şey başa düşüldü. Ben buradan hoplanacağım, sen de ki buradan hoplanacaksın. Portalı bura qoy. Portalı bura qoy. Bir dəqiqə sox içinə. Portalı buradan qoy. Ay kişi. Elə yox da burad. Ah, bura qoydum. Portalı bura qoy birini. Ah, birini qoydum. Birini də bura qoy. Qatıq mısın amıq? Sən qatıqsan, özüm ölüm. Aha, birini bura qoy. Deyirəm axı qatıqsan. Ay sen aaa çet davay. Yox çatmır. Çatmır, bir dənə də eləmək lazımdır. Mən sən riski dəyişməlisən portalın yerini. Domuş. Sarını sarını. Onu da belə eləyək. Sən bura qoy, sən bura vur, sən bura vur. Birini də, birini də bura, burada saxla. Davay. Bura dəyişməli olasın risk. Bilirəm. 3, 2, 1. Davay, çet, çet, çet. Gözü, hələ, gözü qaçma, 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 qaçma. Qaçma deyirəm. Bir azca qabağa gedir. Aaa, it's lost. Azca qabağa gedir, azca qabağa Çet, çet. Geç biraz qabağa, qabağa geç, qabağa geç.
Qabağa keçdi bura. Amma ay Allah. Gözlə, gözlə, gözlə. İndi isə 3, 2 də başla tuşet ha. Qaç. Allah vaxtında. Bu gün biraz vaxtında eləyəcək. Всё, tutdum temanı. Gözə ay qaç biraz. Düş, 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 düş gəl bura. Düş oradan. Düş də bura. Səhv yerə qoydun. Hə. Gözdə qırmızı. Mən deyəcəm bax, mən deyəcəm. İndi. Yox. Stop, stop. İndi. Ay da. Yaxşı, amma da belə. Mən burdan görürəm deyə gözdə. Mən deyəcəm. Okay? Gözdə onlar örtülsün. Mən deyə, yox, mən deyəcəm, mən deyəcəm. Ay Allah. Yaxşı, yaxşı, da yaxşı, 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 qoy. Qoy, mentor sənsən bizdə, gəl. Məşqçi. İndi. Uf. Düzümü demişəm, amıq. Çatdım, ha. Suka, düzümü demişəm. Hə, indi mən, indi mən burdan idarə eləməliyəm onu, okey. Hə. Amma prosto belə yazsan, bax. Gəl. Bura qoyarsan sonra birini. Amıq... Gir, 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 gir. Ha, gözlə, bildim, bildim. Hə, dəyiş də o birinə qoy. Gir oradan, dəyişdə. Gir oradan qırmızını içəri qoy. Amı hoppanmaq üçün qırmızı. Burdan gir. Ha, so, düz qoysan da sən. Bu. Hə. Amı, ay bir də. Yo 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 yo. Gir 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 gir. Gir da gir maviye gir. Sen diyorsun. Gözde. Hemen buradan görürüm. Hop hele. Ne çatmadı? Aa hoplanmadım, okey çatpanacım geldi. Vırsan. Davay. Gözde. Yok gitti. Davay. Blət! Sənə niyə alım? Aa, bəlkə harasa sürüş çatdırmamışıq. Ay, yox, prosto mən yadıma çıxır hoppanmıram. Sən hoppanmışdın? Yox, mən heç nə eləməmişdim, gözlə. Allah, mən niyə düşdüm? Amma sən... Oy, blət! Gəl, bayaq ki, poxu təkrar edilir, təzdən. Amma bura vurmalısan, göy, xiyar. Düş, düş, düş. Düş. Çinə bəhməz da gəl. Gözlə, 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 gözlə. Aa, dəymə, dəymə, gözlə. Göyə bura vur sən. Hara? Bura vur göyə, göyə bura vur. Qırmızıdan keç, qırmızıdan keç, qırmızıdan keç, razqon yıx. Ay, sağ. Mən deyəcəm. Mən deyəcəm. İndi. Uf, uf, ad... Ay, ay, ay! Ayda. Aa. Acay çet çet smoşnik. Ay bəli. Ana mənasız idi. İndi. Yox. Hoppanmışdın dəqiq yoxsa yox? Yox, heç nə eləmədim. Prosto. Amma yox yox, o açsanız burada qalmamışdı o sarıdan, ona görə elə oldu. Gəl. Bura burasan elə birini. Ay yox, gözlə, gözlə, gözlə. Sarahat olsun deyə, sarahat olsun deyə. Ha, fişə gözəl. Di qoy öbürsünə. Allah, səhv qoymuşsan, xəbərim var. Nə, rahat dövsə oradan. Belə qoyum qırmızını. Biri sən maviyin birini bura vurmalısın onda. Hə, da gir. Girsən. Yox. Qırmızını bura qoy. Dəqiq düzdür. Hə, hə, gözdə. Hop. Bilmiyəm! Hoppanmamalısan, ay insan. Hoppananda vaxtın gedir. Keçən dəfə hoppa... Şeylər, hoppanmamalısan, babat. Babat nədir? Şey, babat nədir? Babaşla babat maceraları. Bura qoyum qırmızı sarı yoxsa ara. Allah, işə başım qarışdı. Tamam, pişib istəyirəm başım.
Sənə mən düzdür, yox, düzdür. Aslında eləyə bilərdin. Fərqi yoxdur. Düzdür. Oo, Oo, paslaydı moment. İkimiz de basmalıyıq, davay. Kubik! Kubik! Kubik ama Kubik, Kubik, Kubik. Çubaka. Gel düş, getdik. Amık 5 vurmalısın. Amık 5, amık 5, amık 5. Şart. Şu, devam edelim. Bu 6'dır, getdik. Və uf. Bir də vur, bir də vur, bir də vur, qorxma. Vur, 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 vur gəlsin, vur gəlsin. Bu lazeri qısa çək tur tərpələmirik, onu da deyim. A, lazerin qarşısını almalıyıq. Lazer tərpələnmir. Allah, bunun başında şeylərə bax. Bunun başında kubik verir. Nəyə basanda? Bax, bunun başında kubik verir. Sır oradan kubiki. Bizə kubik lazımdır. Kubiki tutmaq lazımdır. Bilsəm niyə? Çünki burada maşınlar var, bax. Göllə atanlar. Tak, her yeri yağlayaq. Bu işe mürəkkəbləşdi burad. Bunları yağlamaq lazımdır buraları. Ay, burada var imiş hələ. Hiç buranı görməmişim. Bu buranı da. Of, nəsə mürəkkəb bir şey oxşuyur. Amma tulla çoxlu çoxlu. Buranı təmiz şey eləməliyik. Buranı təmiz bağlamalıyıq aranjivi ilə. Bir də vır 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 nəyi var, vır nəyi var. Təmiz bağlanmalıdır, tər təmiz. Üstü bütün örtülməlidir. Bas, qorxma. Nijeley bre. Qorxmuram. Yo, kifayətdir, kifayətdir, o elədir. Ay, okey, ta kifayətdir. Uzağı belə şey eləyirsən, sabah belə şey eləyərik. Niyə bilmirəm, ağlıma gəldi. Ümid edirəm, eşitmədim mənim qatıqladığımı. Videoda eşitdim, montaj eləndə eşitərəm. Ay, bre. Ha, burada da hələ var, eyir. Qaytardı içinə amıq. Vso, bunlar beləcə qalsın burada. Jonglör bülə. Allah, bu harasa lazımdır. Amıq, amıq gözlə, amıq gözlə. Bül, bül, bül. Allah, yox, orada yox, bura lazım idi o. O harasa lazım idi, biz qoya bilməyəcəyimiz harasa lazım idi. Amık! Mən tutdum. Hara lazımdı? Hə, gözlə, sus, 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 sus. Bura qoy birini, birini bura qoy, axırıncını bura qoy. Yo, yo, birini bura, birini bura. Hə, gəl də, birini bura, birini bura. Əşi, qoy. Mən hoppanacam, mən hoppanacam. Nəyə qoyum deyiyorum, sən hoppanı. Hə, birini bura qoy, birini də bura qoy. Qoydum, hə. Gör, nə qaracam indi? Mən arasa portal qoymalıyam. Gözlə, sən oradan qaça-qaça gələsən, hop eləyəsən, onu da... Amıq, indi mən gör, hara qoymuşam. Həmin o yerə qoy. Hara... Tak. Alo. Çoxsam, amıq. Biri buradadır, biri buradadır. O biri də gör, haradadırsa ora qoy. Ay, bu insan kardı, ya da kördü. O birini də qoydun mu ikincisini? Davay. Ay. Uy, bla, uy, bla! Kubiksizəm. Amıq, gördün dahi qardaşını. Kubik hardan gəlir dedin? Kubik burdan gəlir. Kubik bizim... Aa, bir tane mi? Birini de bura koy. Aa, vəsio. Aha, indi əsas tema onları öldürmək lazerinə. Elə onu deyirəm də, amma həmin yerə qoy, həmin yerə. Tutdum. Yerə mən hoppanacam. Tutdum. Yerə mən hoppanacam. Yerə mən hoppanacam da. Yox, lazım. Mən hoppanacam. Lazım deyil sənə tullanmaq. Mən tullanmaq istəyirəm. Düz deyirsən, kubiklə ged ora. Mən nə deyirəm bayaqdan? Ged kubiklə tullanma elə. Mən kubiklə onları öldürməliyəm. Davay. Qoymadın axı. İndi bilsəm nə qarasan, gözlə, yo yo, gözlə, gözlə, gözlə. O kubiklə çalışasan havadaykən robotları salasan. Lazerlə.
Okey, bəs necə eləyəcəm onu? Əgər Görərsən, görərsən, görərsən. o Sən elə, bayaqkı yeri at sən bura elə, qoyum. sən elə, sən elə, sən elə. Yo yo, sən elə. Buyur. Kubik yox oldu. Kubik yox oldu amık. Kanka qayıtdım. Mən qaytardım da sən. Əslində bilirdim belə bir şey olacaq. Kubik yox olacaq. Bunu görməmişdim amma. Kubik niyə yox oldu? Bu görməmişdim yerdə. Kubik'i necə eləyə bilərik ki, yox olmasın? Amma mən bir fikri var, amma çox crazy bir fikirdir. Diyan, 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 sən Diyan, sən Diyan. Get bura, get. Tak. Aa. Razgon yığ. Xeyr olmadı. Olmur xeyri. İndi çalış bura qoy, bura qoy. Yaxşı. Qoy ora. Qoy, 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 gözdə, qoy. Qoymuram elə. Ən başda eləmək istədiyimiz şey. Ay, düzdə. Düz, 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 düz. Deyirəm düzdür. De, öl. Öl. Ölmürəm axı, onları öldürürəm. Amık cavab bana kubiklə tutmuşam. Tez gəl, tez gəl. Allah gözdə çalışdım. Amık gəl. Sən gəl. Allah sən mənə işarələr qoymalısan, yoxsa xeyri yoxdur. Sən gəl, sən gəl, mən hər şey eləyəcəm. Özüm ölüm, gəl. Gəldim. Gözü gözə, mən deyəndə şey eləyərsən, hoppanarsan, indi yox. Ay bile ne günde ya Allah Allah səhv elədik deyə bir yeri. Ya gözlər. Amık. Amık tez bazar eləyəcəm gözlər. Aha baxıram sənə. Sor gəl gəl gəl. Tez gəl tez gəl. Gəldim da gəlirəm Murat gəlirəm. Şu amma tez gir qapıya. Gir gir gir. Oyunu anlattıq heç sən öl. Aslında oyunu anlattıq gəl. Vur 5. Fuh. Şart. Acaz da 5 vur. Bak 5 vur. Ətaq oyunu anlattıq. Qorxdum. Sən öl oyunu anlattıq. Sən öl. Yoxsa... Bir dəqiqə yenə 5'lik qaldı. Vurduq da girişdə. Vurma da axı. Ha, vsio. Amma başa düşdən ki, doğrudan da başqa cür nədəsə keçirilməliydi o. Allah, mən elədiyim kimi də, amma hoppana hoppana bir-bir öldürməliydin onları. Ay, daha da, prosto axırda sən o portalı yığışdırmamalıydın. Niyə yığışdırdın onu? Axırda, Allah, sən dedin ki, o tərəfə qoy, mən də qoydum da. Mən elə bildim öldürəməyəcəm, sən dedin öldürmək olurmuş.